Rian Oosto'nun verdiği bilgiye esasen NASA öten gün Beynəlxalq Kosmik Stansiyasının kommersiya şirkətləri tərəfindən istifadəsinin genişləndirildiğini, eləcə də kosmik turizm, istehsal və marketing üçün orbital stansiyanın açıldığını elan edib. Agentlik 2020-ci ildən başlayaraq hər il iki qısa müddətli turistik missiya yollamağı planlaşdırır. Orbitdə qalmaq, qidalanmaq, eləcə də həyat təminatı sistemlərindən istifadə etmək üçün ödənişi turist NASA-ya edəcək.